Müzakirə edilmiş gündəlik kifayət qədər geniş olub. Bu, cənab baş nazirlə mənim birinci şəxsi tanışlığımdır və eyni zamanda biz bir çox beynəlxalq məsələlərlə əlaqədar fikir mübadiləsi apardıq və burada da fikir ayrılığı yoxdur. Slovakiya və Azərbaycan bugün suverenlik və ləyaqət əsasında qurulmuş siyasətlə idarə olunurlar. Mən cənab baş naziri yenidən baş nazir vəzifəsinə seçilməsi münasibəti ilə təbrik etdim və bildirdim ki, bu onun fəaliyyətinə Slovakiya xalqı tərəfindən verilən böyük qiymətdir. Baş nazir cənab Fico birinci dəfə deyil ki, baş nazir seçilib və onun yenidən seçilməsi Slovakiya xalqının müstəqilliyə, suverenliyə, milli ləyaqətə göstərilmiş münasibətin, hörmətin əlamətidir və bizi də Slovakiya xalqının dostları kimi bu seçim həddindən artıq sevindirir. Və deyə bilərəm ki, cənab Fico baş nazir vəzifəsinə yenidən fəaliyyətə başlamasından dərhal sonra konkret addımlar da atılmışdır. Yüksək vəzifəli şəxslər Slovakiyadan Azərbaycandan, Azərbaycandan Slovakiyaya səfərlər etmişlər və bugün biz hörmətli qonağımızı qəbul edirik.